Pamukkale, köy pamukkale oradan. Bunun turşoları geçiyor. Ha? Turşolar? Ha. İçi boş zaten. Niye boş? Turşuya değsin ona göre diyelim. Bu da var ya, bu da var. Hamına bak gör bir. Hem onu tekrar belendir. Sana da Allah hakkı bir yokluyum. Aha, blenderim var. Yokluğu et. Yalnız çiğ çiğ. Çiğ çiğ. Çiğ çiğ. Geçer sala. Boş araba, boş araba, taksiye başına hastalık ya. Geç. 600 gram sen buna pes atacaksın. 100 gram. Varsanız yani bak fiyat ötürsen bunlar hepsi güzel çıkarlar. Bunlar da ben. Ha bu onu yok bir mendeye de çekeceğiz. Baba bir şey lazım. Bu 5 lira. Su da 5 lira. Bunlar da nazım. Buradan buradan tanesi. Sağzakı da değil mi? Ben içer. Ya. Çiçeğe götürün. Geçiyor diyorsun. 7 Mart, 8 Mart, 4 Mart, 6 Mart. Olur mu? Yok, bundan ayrılalım. Olmaz mı gül? Olmaz da kabul değil. Sağlısın sen. O tam kırmızı. Anlıyor. Meşe zor var ya. Bu ne içiyordu? O çay. Verdin bunu. Oo kardeş, yedirik yedirik. Yok.
4 kilo. Evet. Benim yerim var, benim. Biraz simit al onu. Ya diyorum Şahdalya, Şahdalya ya, çabuk çıkan, çıkmıyor. Bıraksın yalnız. Özün ya, baba orada. Gel özün ye bakalım. Teşekkür. Sen onu çekinmeyle ne kadarsan kendine. Resep paylaştık, resep. Ne güzel diye yapar evine de park eder. Ne kelime yapar. Azı kalır da şimdi. Kaç patates ver. Alçor dedi sizden üstüne çeçet gösterecek göster. Gösteri kibar olur. Siz bağlısınız yani. Hayır, da var tamam var. Mutfak resepleri yaz çıkacak. Mutfak resepleri var oraya yaz çıkacak. Ne kadar aldın? Bak gelmirem, oraya girem. Yok, sen gel bak. Ne akşam bakacağım. Siz özünüz Şemkirisiniz mi? Yok, Kürdemir. He, Kürdemir Şemkir kartonu satın. Bu video sabah ya bürsün gidecek. Abin olursan bakarsın. 5 maaşı bu. Yok. Yavaş döküyor. Yok burada da maaşım var. Soğan ne kadar götürsün? Şu ekimi soğan. Bir de orta göre. Niye böyle zevkli peynir? Yoktu ona göre. Yok hayo. Dua eyle bir tane icaza versinler. Teşekkür ederim güzel ha. Ki. Yakışı oldu mu? Zehra indi MTV gidecek. Yok denen bize dene de. Ondan bir tane kaldı. İyi işte. Bir aşağı gibi var aşağı. Şah ya bu yanda böyle değil. Ya ben ikinci aşağı gibi var. Yaxşı, biraz mı büyük versin, çok uzun olur, tamam. Yok, olsa da artık. Ha, burası? Ha, evet. Şalvanın üstünden giy, bak. Yok, çıkartmışım. Ha. Biraz kalacaktır. Rami, sen nasıl yaşıyorsun? Ben Mercedes. Mercedes? Mercedes varım sana. BMW yoktu, Mercedes vardı.
Saatə belə istəsən, saatə verim də sənə. Əgər istəsən. Mən deyəndə qorxaq çıxıram. Mən bunu bu nəfərdə bu bəyəm. Qarabəz. Qarabəz. Bu qarabəz yoxsa? Bu alıbdır. Hə. Dəstə verə bilərəm. Yəni sizə dəstə lazım. Bax bu bundan olsa bunu balaca vəzmiyə. Aslına? Bax bir dənə bunu ne deyirsiniz? Bunu da yoxsa? Onu yok, onu yok. Bakın diyorum burada. Buraya bak, sen bakalım burada ya. Bunu göstereyim de sana. Al bak, bir. Bu masa. Giyin bak, görüyor. Tek şalvar. Tek şalvar. Sen ne istiyorsun? Ma yıkadı. Yıkadı. Orada olsun tatlı. Kaşet. Hangi etiket mi? Ya hapide yapsın o da. Kaşet diyor. Kaşet diyor. Bu balacı oldu. Balacı oldu. Bayağı ki yakışıydı. Bu serindi. Geç ömüydüm. Kaşet turda. İstedi sen istediğin stildedir bu. Bak bak, sizin kol yerindedir. Burası şimdi yaş, yaş dövrüne girerdi. Şimdi biraz kesit dövrüdür arkadaşlar. Bak mesela bildiği kardeş kim olduğunu söyle. Lapşı kaşet. Nere? Kaşet turcu istiyor. Sarı tıkan nere? İçtiysen de bir. Ben ne? Dora sana boşaltın. Dala dur biraz yürüme ter durur. Kaşet. Zehra. Kaşet de var. Melek oldu kızım, melek. Süper. Bu ne içiyordu? Bu ne içiyordu be? Bir şey de öyle mi size? Hoşuna geldin mi? Balalar da kimata. Aslında balalar 55 mart. O da 3 tane götürdü. 55 mart. Yok abi. Yok. Bu geçer. Ona terbiye. Ama. Bu neyledim aslında? Bakma. Neye kaldı? Ha? Yo, o olmaz. Bunu beyninden hesaplayarsın. Her şeyi al, buna değme. Zehra'nın birinci sınıf günleri. Revaz mahtarı. Sığmıyor. O karanı götür, yine o sığmayacak. O sığmırı bizim şey. Sumkana sığmırı o iki. O ya işte onu yıktım. Arkadaş bu böyle çevir burada. Bu ne çiğdi? Hayırlı uğurlu olsun, asas olduğu sabahta olsunlar. Salam dostlar, hoş gördük her birinizi. Nasıl ki günlerim pazarlıktan geldik. Sami Kirastarı'ya getirdiler bal süzümünle. Ben de bugün olar gelmek gibi mürebbelerimi hazırlayayım.
Salam değerli dostlar, aziz izleyiciler. Herkese yeniden hoş gördük. Bugün yine Astarya'ya gelmişik. Vidadi kardeş artık payız basızım eləyir. Bizi çağırdı. Her basızımı da çağırır. Mənə də maraqlıdır ki, yaz basızımı, payız basızımı, may basızımı necə olur? Bu günləri artık demək olar ki, gördüğünüz kimi Astaranın dağlarının ətəyindəyik. Tam dağın ətraf tərəfində bütün hər yan yaşıllıq, gül çiçək. Gəlmişik bu günləri payız basızımı eləməyə. İndi gedək Vidadi qardaş gəlir orada işləyirlər. Gördüyünüz kimi bütün yeşiklərin də hamısını yığıblar. Artıq arılar bal məhsulunu hazırlayıblar. Ballar hazırdır. Gedək görək Vidadi qardaş eləyir. Bakın, mürəbbənin içinde, meyvənin içindeki bak, bu kırıntılar təmizlənməlidir. Meyvədir, zoğaldır. 1 kilo 300 gram şəkər tökürəm. 1 kilo əsi şəkər tökülür. Yarımca stekan su tökürük. Onu ocağımız. Vidadi qardaş, mən indi maraq üçün soruşmaq istəyirəm. May basüzümünə gəlmişdik. Sonra o birinci basüzümü nə idi? Yadımdan çıxdı, ona gəlmişdik. Bu da payız basüzümüdür. Yəni bu payız basüzümünün, may basüzümünün fərqləri nədir? Bunu əgər izləyicilərimiz sual versələr, soruşsalar. Bax, Samir, bu gün ayın neçəsidir, hansı aydır? Bu ay sentyabr. Ayın neçəsidir, 11-dir. Arası 11-dir. Bax, hər arıçı ayın 11-də sentyabrda bal süzmür. Niyə süzmür? Çünki onu tez sürür. Yəni, balı çox olsun. Çox olsun, hə. Amma bu tam yetişmiş baldır. Arı bunun üzərində o qədər işləyir ki, bunu tam yetişdirir. Bəli, payız balı tam yetişmiş baldır. Görürsünüz, sovağı tam çəkilib. Bəli, sovaq çəkilməyən yerləri qurudur. Tam, yəni üstü bağlanır, tam pulublanır. Hə, balı içinə yəni, doldurur, ağzını bağlayır. Bəli, bu bal. Bax, görürsünüz, bağlanmamış yerlərini yuxarı çəkilir. Arı əslində bunu özü üçün yığır da. Bəli, oca bunu qışa hazırlayıb ki, qışda özü bundan istifadə eləsin. Aydın. Yəni, biz də bunun, indi onu da göstərəm mən. Deyirləri, hansı ki bu may balından danışanda deyirləri, may balı nə bilim, qışdan çıxan baldır, qışda arıya nə isə pesuk verirlər, filan edirlər. Onu kim eləyir, mən deyə bilirəm. Yox, biz bütün proses... Mən amma özümdən danışaram və sizə göstərəcəyim ki, hamı da yəni görsün, arıda biz qışdan çıxarmaq üçün arıda bal saxlayırıq. Bal, həmən arı, həmən balla qışdan çıxır. Yəni, may ayında çıxanda o şey,
Onun yarım kilo orada 400 gram balı kalır. Ondan sonra təzə bal yığır. Yani kışda araya neyse yedirmek geri mümkündür. Hani de onu göstereyim bu son bal süzümündə arının kışdan çıkan o tədarikini orada saxlayır. Aslında değerli izleyiciler, bəzən bəzi izleyicilərimizə biraz qıcıq kimi gəlir. Bu normal haldır. Yani bilmirlər. Biz de izah eləmək istəyirik ki, bu da bizi kimi fəhlə babadır. Öz təsərrüfatını biri əkin əkir, biri kələm əkir, biri kartof əkir. Bu da bal yetişdirir. Yani bal yetişdirmək, yani əkin əkmək kimi bir şey deyil. Çox çətin peşədir. Gözünüz bax, risk eləyib arının içində belki o hər dəfə əlini bir 10 dənə arı vurur. Deyirlər ki, arıçı vidadin əlindən bezdik, reklam eləyir. Yani bu reklam elə bir şeydir ki, yani bu qardaş reklam eləməzsə siz onu bilməzsiniz ki, bu arını harada yetişdirir, harada satır, balı necə yetişdirir. Biz də gəlib bunu əziyyət çəkib Bakıdan bura gəlirik, çəkirik ki, görsədək ki, həqiqətən də yani bu belə deyək də şirə ilə bəslənmiş ballar deyil. Bu tam xalis baldır. Samir, ben bir şey deyim ki, bak burada gördüğünüz hamısı arıçılar. Ve içeride de var hansı ki oranda çekerse, orada da bal sürülür. Problem değil. Onlar da arıçılar. Bak, hele burada gördüğümüz arıçılar kim tanıyır? Ben bu kardeşi birinci defa görürüm. Hiç bilmedim arıçı olduğunu, evlenimde burada neyse kömeği edir size. Yani bizim komandamızda, yani böyle böyle tanılır. Yani göstermek lazım da bu adam arıçıdır. He, böyle böyle tanılır da yani. İndi insanlar da görsün, yaxşı bu adam arıçıdır, bunu gördüler. İndi bu Yaşır Astaran Ucgar Dağ kəndindən Mikidə, bunu necə gəlib? Ümumiyyətcə, yani bu mövzudan kənar bir şeydir. Kim istəyirsə sipariş eləsin. Ümumiyyətcə, Vidadi qardaş, bu mövzudan kənar bir şeydir, amma bunu qeyd eləməliyəm ki, izləyicilərimiz bilsinlər. Bu bir təsərrüfatdır, biz bunu çatdırmalıyıq. Hər bir təsərrüfatı da reklamla çatdırırlar. Və biz də bundan, əlbəttə ki, bizim də kanalımızın irəliləməsi üçün biz də hansısa bir hədiyyəni alırıq, bal verir, bizim kanalımızın reklamı belə deyək, ileri getməsi üçün məbləğ verir, biz də vergi veririk, sosial ödəyirik. Yəni bunlar kanal boş-boşuna idarə olunmur. Həmi qardaş bizə reklam üçün ödəniş eləyir, biz də bunu o becərdiyi balı, əziyyət çəkib o becərdiyi balı göstəririk. Yəni bu normal haldır. Televiziyada serial gedəndə bəlkə 40 dənə reklam gedir. Yəni ona kimsə nəsə deyə bilərmi? Deyə də bilməz. Çünki o reklam olmasa o seriala siz baxa bilməzsiniz. Çünki o reklamın səbəbini o serialları göstərirlər sizə və o həmin o reklamdan alınan pullarla o seriallar çəkilir. Yəni bu bizim rəbbəmiz hazırdır. Göstermek istedim, bakın artık katılaşır. Bir çimdiliğimi gibi dökürüm ve altını söndürürüm. Mesela leğeni değiştim. Çünkü leğen ocağa koyduktan sonra deşildi, axtı. İsti başka kaba tökürüm. İsti başka kaba tökürdükten sonra başlayıp yüzünü yırmağa. Bir yanında tertemiz olur. Üzündeki kalan şirəsine kaynamış su tökürüm. Uşaqlara kompot kimi hazırlayıram.
kampı kaldı. Tamir gel şimdi buraya bak gönlüne göstereyim. Bak görsen yumurta olan ramkalardı. Bunlar arada kalacak bunu. Ha. Yakından çekme. Yakından göstereyim oğlum. Görsen bala ramka bunu değildir. Ha. Bak kıştan çıkmak için bunun balını götürdü. Şimdi bunlar kalacak arın öz yemine kıştan çıkmak. Hadi özü yemek için de kalmalıdı. Hamzın götürme koy yemeğe de kalsın. Bir ramka. Ezel çekip ağırlar yığıp onu. İki ramka. Üç ramka. Ya yakından göstereyim, çerini göstereyim. Korkma ya yakın gel. Bak dört ramka. Her ramkada minimum 2 kilogram bal olmalıdır, minimum. Bu edir 8 kilogram. Bir arında kışdan çıkmak için 5 kilo yarım uzak 6 kiloya bal yetir. Bon. Biz onu 8 kilo, 7 kilo civarında saklayırız ki daha arı daha güçlü çıksın kışdan. Elbette. Daha güçlü kuşunla çıksın. Ümumiyyətcə brand mallar, bu da brand kimi bir şey sayılır da. Yani brand nədir? Biri var aldıda sağın şirəylə, mirəylə, bir de var ki brand olduqca daha da tanınırsan, daha da keyfiyyətli məhsul satan kimi tanınırsan. Ona görə də mən baxıram ki, həqiqətən də 4 dəfə artıq bura gəlmişik. Görürəm ki, həqiqətən də Vidadi qardaş məhsulla, yəni orada ziyana getsə belə, o ziyana gedən hissəni ayrı üçün saxlayır ki, yəni brand kimi tanınsın. Bunun balı məşhur Azərbaycanda məşhur bal kimi, balçı kimi tanınsın. Yəni arıçı kimi tanınsın. Qardaşım yəni, həmişə demişəm, demişəm. Mən balı verirəm. Apar onun ürəyini yoxlatdırır da yoxlatdırım. Əgər mən verən balın tərkibi təbii çıxmasa, mən onun pulunu həmişə hər zaman 2 qat yox, 3 qat geri ödəməyə hazıram. Burada nə var ki, əgər istədiyin kimi o keyfiyyətsiz bal çıxsa, götür qaytar da, burada nə var ki? Birbaşa özdə yəni sifariş çoxları yazır ki, bizə yazırlar ki, o balı nəyə verirsiz? Balı biz satmırıq. Balı Vidadi qardaş satır. Ekranı da hər dəfə nömrəsini qoyuruq. Yəni zəng eləyin, özündən WhatsApp-la, zənglə soruşun. Deyin ki, qardaş, bu balı nəsəyə verirsiniz? Və Azərbaycanın istənilən bölgəsində çatdırırlar. Bir günə, iki günə sifariş edirsiniz ki, çatdırırlar. İndi çatdırılma...
bir kapı bankada bulundu. Yumur bankada. Yani burada balın evleri var, ben onları demek istiyorum. Bizim şimdi çoxları mesela sün yeni koşulur bizim izleyicilerimiz bilmirlər onlar için. Yani biz bal hakkında gelip çekiliş eləmişik. Balın evleri var. May balı var, cökə balı var, akasiya balı değil mi? Akasiya balı var. Hamısının fərqli, qiymətlərində fərqli. Yani onu bir daha da qarşısından sorsun. Yani hansı bal daha belə deyək də, müalicəvidir, daha insan bədəninə xeyirdir. Balın qaymağı var, balın şanı var, balın mumu var, südü var. Yani bunların hamısı ayrı-ayrı qiymətədir. Yani onu bir daha qarşıdan, yani WhatsApp nömrəsindən, zənginə sorsa bilərsiniz ki, nəyi neçədir və hara göndərilməlidir, onu da deyirsiniz və sizə göndərir həmən balı. Bax, Samir, indi elə balın növlərindən danışdım. Yani bizdə 6 növdə bal olur. Yani bunun ikisində siz gəlib iştirak eləmişsiniz, bu üçüncüsüdür. Sizin laf niyə birinci may balını sizinlə dəvət elədim? Çünki may balı dadına görə balların şahı sayılır. Ya da çiçəklərin bol olan balı. Sonra sizi apardım, hansı ki Gökhan meşəsində orada çəkiliş elədim, arılar təzə bal yığırdı. Yadındadır sən onun qaymağından göndərdin. Sağ ol, Allah razı olsun. O balı orada süzmüşük, çünki biz hər dəfə bunu meşədə süzdüyümüz üçün orada şərait olmur, mən onu gətirim çəkilişlə, zadla. Orada çox zülümlə biz onu süzdüm. Bak, burada nəyə qeyd eləmək istəyirəm? Bu balın süzümünü, bir dənə bunu deyim, niyə sizi yenidən dəvət elədim? Bu bal, ümumiyyətlə, balların ən keyfiyyətlisi. Yəni, el dilində bir şey var, deyir, gəndələşin başı qaralanda təbii balı süzmək lazımdır. Bax, gəndələşin başın qaraldığı vaxtı, bu balda daha may, iyun ayında yox, iyul-avqust aylarında açılan çiçəklərin balıdır. Yəni, sırf malicəvi bitkilərdən yığılan baldır bunlar. Hətta çiçəklər tam artıq açır. Sırf, yəni, yəni may balından sonra bu ən üstünü sayılır da. Bəli, bəli, may balından. Ümumiyyətlə, balların içində ən keyfiyyətli bal payız balı sayılır. Payız balı. Keyfiyyətinə görə. Malicəvi əhəmiyyətləri. Yəni, yazda, yayda, yəni bütün aylarda hamısını toplayır. Bəli, hamısını toplayır. Fərqli-fərqli çiçəklərdən. Ay, sağ olun. Elə çiçək var ki, məsəl üçün, deyək ki, avqustda açır, eləsi var ki, ondan qabaq açır. Yəni, biz onları bilmirik, amma onun yəni, hamısından toplanmış. Yəni, bunlar hamısı fərqli-fərqli məkanlarda yığılan ballardır. Yəni, bir yerdə yox. Hədə ağrını aparsın, biraz burada durur, burada çiçək qutarıyın, aparsın başqa dağa. Fərqli-fərqli məkanlarda yetişdirilən ballar. Burada bunu qeyd edeyim mi, dəyərli dostlar? Harasa bir aya yaxın bundan qabaq bir dənə çəkilişimiz oldu. Mən çox işlədiyimə görə immunitet aşağı düşmüşdü. Bir çoxlar yazdı ki, gedin həkimə, bala etibar eləməyin. Sağ olsun, vidadi qardaş mənə zəng eləmişdi, mənə bal qaymağı göndərdi, bir də məcun hazırladı. Məcun da, məcunun içində propolis, bal qaymağı, bal. Üç növdə bal olmalı. Üç növdə bal qatdı göndərdi, o mənim immunitetimi həqiqətən düzəltdi. Yəni, mən burada açıq deyirəm, məndə ürəkdə aritmiya var idi, yəni ürək xəstəliyi deyil, yəni aritmiya. Yəni, bu idmançılarda da olur, yəni çox idman eləyəndə ürək döyüntüsü elə bir, belə deyək, aşağı düşür. Yəni, belə bir şey vardı. Bu bal həqiqətən də mənim o aritmiyamı düzəltdi. Bax, insanlar misal üçün çox nəyəmə eylənirlər. Ağ şana, şan alandı. Ağ şan, hə. Amma ağ şan yetişməmiş. Yetişməmişdi, elə belə bax, yetişməmiş balı, gəl bunu yaxında bir nəyəki çəkdi ilə. Mən artıq bura gələ üstə olmuşam, qoy mən deyim. Sən Allah, bir dəmə buna bax, güləmlərə bax onu təkdirəm. Bax, bunu bir dəmə yaxından çəkə bilirsən, sarı-qırmızı rəyi görürəm, bunu. Bax, tam yetişmiş pətək balı, tam yeməli şanlı. Bura gəlməsəz, bunun dadını görməsəz, yəni burada da, yəni birbaşa inanmayanlar, gəlin bir də birbaşa şandan bunun dadına baxın, elə buradan şandan da süzdürün aparın. Yəni, əlaqə saxlayın, elə aparın. Əgər kimsə inanmırsa da. Bəzən o, bəzi ziləzilə yazırlar ki, pesofdan zaten qatırlar. Yəni, inanmayanlar üçün deyirik, gəlib birbaşa Astarada, Vidadi Qaraşdan Əlaqə Saxlının adres desin, hamıya da qapısı açıqdır. Gəlin, balı birbaşa burada süzün aparın. Nə qədər ürəyinizdir, istəyirsiniz şan aparın, istəyirsiniz qaymağını aparın. Həqiqətən də dadlıdır. Ağ şan yetişməmiş baldır. Bunu, mən demirəm, bunu məndən alın bilin. Bunu dünyanın istənilən bir yerindən alırsa, axşan yetişməmiş baldır. Rəngi qırmızıya çalan şan almaq lazımdır. Əlbəttə ki. Yetişmiş bal budur. Vidadi qardaş, mən bura gələ-gələ
artık ustalaşmışam. Artık birazdan gelip burada bir kenara geçmen koyacağım. Demeli, benim zannimcə siz setkanı koyursunuz, boş setkanı oraya. Arı birinci onu pete toxuyur. Bəli. Ağ pete toxuyur. List koyur. List. Arı mumundan hazırlanmış list. Hə. Parafindən, zaddan yox. Sırf öz arılarımızı. İndi orada qaymaq götürürük. Hansı ki qaymaqların bəziləri yeyilir. Elə qaymaqlar var ki, o yeyilmir. Həmin qaymaqları biz ayırırıq. Ondan bal süzülür. Qaymaq balı, dərman sayılır o. Çünki tərkibi güləm, çiçək tozu, propolisinə zəngil olan bir baldır. Həmin qaymağın balı süzülür. Onun balı dərman sayılır. Onun o qalan hansı ki quru poçadan deyim, şandan deyim, mum hazır edirik. Həmin mumu veririk, ondan lis başı ilə ona deyirik. Onu hazır edirik öz mumundan. Elələri var, bunun parafindən zaddan onun başı çıxmır onu, yəni ondan hazırlasın. Parafin də yemək olmaz, parafin köp yaradır. Əlbəttə. O arı anasını bir dəfə göstərdəm mən. Arın anasını bu dəfə. O harada durur, nətər durur, çox maraqlıdır mən. Çox izləyicilərimiz də yazmışdı ki, arada bir yeşin içində göstərdim də, o arı anası harada yatır, necə gəl, olur. Gəl, yaxına gəl, çək. Gəl bura, gəl bura. Neçə dənə arı anası olur? Bir dənə. Kraliça anası. Bu boyda bir anası olur? Bəli. Ana arı 7 erkək arı ilə titləşib 1 milyarda yaxın yumurta qoymağa malikdir. Gör, Allahın möcüzəsinə bax. Yəni bu Quranda da həqiqətən də bal arısının zəhməti orada yazılıbdır. Allah təala ona əmr eləyib ki, Nəhl surəsində deyilir. Ağaclarda, insanların yaratdığı çardaqlarda özünə yuva qur və bal istisal elə. Sağlam orada bir deşik var. Orada nədir orada? O propolisdir də. Bax propolis üçün bu deşikləri. Bir də nəfəsli buna deyirik. Şəkmədən, tazadan yanacaq ona. O propolis bax bu da buradan yanacaq. O propolis bir dənə yaxından görsənə. Bu nədən toplanır, bundan izah elə. Bu propolis. Arının ayağında olan toz da bu. Bu arı bunu güllərdən, çiçəklərdən yığır. Bunu bizim üçün yığmır. Ya, bu antibakteriyaldır. O qapın ağzına qoyur ki onu. Keçəndə xəstəlik keçməsin. Bir, buradan xəstəlik, külək, soyuq gəlməsin. Bir. İkinci, bunu öz girib çıxdığı yerinə vurur. Buradan hər girəndə arı öz ayaqlarını bundan dezinfeksiya edib içəri keçir. Möcüzəyə bax sən. Bəli, yəni mikrobu zadı öldürən antibakteriyaldır. Gör indi bir belə şeyi nə qədər əziyyətlə. Bunu bax, bunu çeynəyib odursan, çeynib ağzına keyləyənə qədər bunu çeynəmək lazım. Ağız boşluğunda olan bütün bakteriyaları öldürür. Bundan belə mal verərsən, aparıb bir az çeynəyərəm. İndi çeynəmək olar? Haa, çeynə. Onlar xüsusi məcunlar hazırlanır, immun sistemini gücləndirmək üçün, uşaq mənddə bağırsağın dərmanı. Uşaq vaxtı şey, qırdan saqqız cəhət çeynəyir, onun kimi bir şey deyil bu. Ağız keyləyənə qədər onu çeynəmək lazımdır. Ağız boşluğunda olan bütün bakteriyalar və kim çeynəyə bilmirsə, nuxud boyda səhər sərhəc qarına odur, maddə bağırsağın dərmanıdır. Təbii saqqız. Usul mürəbbəmiz hazırdır. Yığın mürəbbəni. Birisi Samir deyil, yoldadır, gəlirlər. Qalbasadan maraqlı bir inşallah ki alınar. Söğüt və linatı hazırlayacağım. Bunun üçün bizə lazımdır 3 stəkin yarım un. 500 qram un elədi. Bir çay qaşığı duz. Bir çay qaşığı şəkər.
çekeceğim buraya. Bir adet yumurta. Bir paket maya. Ben balaca paketlerden işledirim. Bir paket maya 10 gramlıktı. 10 gramında bir dolu çay kaşığı tökende 10 gram eriyir. Yarım stekan süt, yarısı da içti su. Südümüz basitmedi. Yine suyla sütün karşılığı yarım stekan da götürürüm. Gülümü görürsen. Ha. Gülüm nedir o? O ne olan şeydir? Şimdi ben oradan kesirim. Sen ondan ye yine. Gör şimdi o senin bedenine bir talatum salacak yoksa yok. Ha. Görüyorum öyle. Ne be? Nanay. Gözle gözle. Bili. Yalan bu ananı da taptın. Gözle. Ananı taptı. Onu indi oğlan istiyorum, ondan bir kusuk yesin. Oyda. Bu misli beraberi görülmeyen bir şeydi bu bal. Bu her şanın terkibinde mümkün değil. Oğul istiyorum bunu utsun. Bale, oğul istiyorum ondan utsun. Neşin be bu böyle. Geri adi bir şeydi, görsen onu. Oyda. Şirinlik belki de %100 kesibi. Şirinliğinden kırak. Bak görsem bu gülemi görsem. Bu şanın terkibinde olmadı. O şan tabi değil. Çünkü bunu sünni şekilde buraya yerleştirmek geri mümkün. Adam bunu nasıl yerleştirebilirsin ki? Hayır sen. Yol veririm sana ye. Eyvallah. Bunu her yerde yiyebilmez sana. Kim bundan yemezdi ki ağzım buram. Hasta gel burada sakar pide valla. Yala bir de. Ana arı hanım. Elam elam el bulma. Bak görsen ana arını görsen. Bu ev başı başka cür değil mi? Bari, yok o renk koymuşam yani bilinsin başka arılardan seçilsin. Bu bakvas sortu arıdır. Bakvas. Görsen mi? Şimdi bunlardan hangisi sonra ana arı olur mu? Yok mu? Geri mümkündür. Burada ya, biri de orada var. Bak orada. Yok bu erkek arıdır. Bu erkek arıdır. Bak gördüğünüz erkek arıdır. Terpen miyiz? Yok erkek arıdır. O da hazır yendi. Aslanlar kimi? Ha da bu şey olmuyor, şimdi balı süzmedim. O şey bütün işyarlar, ana arı işyarlar emredilir ki onları kovun kuballarından, yeşillerden. Erkekler. Onlar da hamısını çıkartacaklar, kırağa öldürecekler onları. Erkeği. Ha yani kışta o arıya lazım olmuyor. Bir de tazdan may ayında, aprelin ortalarında may ayına kadar. Tazdan ana arı erkek arı için yumurtalar koyuyor, ondan erkek arılar çıkır. Niye çıkır? Taze beçeler ondan cütlersin. O arada yegane rolü ana arını mayalandırmak. Diyelim arıların hayat kaydı kanununa bak. Çok çok maraklı bir hayat kaydı kanunları var bunların. Möcüzeler de Allah'ın dostu. Bak Samir biz zaten öyle adamlar var maddelerinde problem var. Deyir ki ben balı yiyende bal maddemi yandırır. O tabi bal değil. Çağaldır da. Yandırır. Yok. O tabi baldı. O maddede o şehir yakışıya salır. Onu sağaldır. Ona təsir gösterir. Arı buna yumurta koysun. Ha. Bak görsünüz təzə şan. Sağlam yumurta. Təzə şan, ağ şan. Belə olur. Çoxları Vidali Qarış Bəyək onu deyir. Ki bu bunu seçir. Yani bunun içini yaxından görsəyət. Biz arı hara ki bal koyup onun rəngi dəyişir. Bal. Tam çiçəklərdən toplanmış bal içinə girəndə bunun rəngi dəyişir. Əgər çiçəkdən toplanmış bal olmayanda rəngi dəyişmir bunun. Eləcə ağ pağ da qalır. Qardaşım sən bir sözün bax ən gözəl variantıdır.
Bak bunu şile ile yetiştirirsen bunun muhtelif şeylerden vurulması. Şile adi misal ki pesok şilesi döktün ona arı onu yığdı. Onun rengi kızarmır heç bakmış. He de onu deyelim ahpak kalır. Çünkü eyni durmada eyni şey ona vermişsen de sakarı uzadı. Ay sağ ol. Ona ah pesoku vermişsen de ama ama burada ben aramızda da bilirim bunu. Ha ha ne olur. Ama burada bakın peteğin bir tarafı bir renkte, bir tarafı bir renkte. Yani arının hamısı gibi bir çiçekten toplanmıyor ki bunu. Arı minlerle çiçekten topluyor, her arasında da bir renk var. Ben bir tane sual beni meraklandırır. Aslında astarada çiçeklerin belki adını bilirsin de, yani ki indi hansı çiçeklerden en çok arı bal topluyor? Bizde en çok bal yığan, ben yani bir şey deyim, ben tek astaranın dağlarında arılar saxlamam. Hem lerikin, hem yardımlının, bir an balı için mühendirlerini aranlarına atırıram. Bir an balı oradan elde edilir. Bir an hasta hastalığın dermanı değil. Bəli, Neftçala, Sabirabad zonasında da biz arılarını aparıp buyuruq. Bakın yoğundu, yağlı tikandı, çakır tikandı, bir de bir andı. Bu 4 bitkiden orada, bir de sarmaşığla 5 bitkiden orada bal yığır arılar. Yopşanın özüne de konur, ondan da bal götürür. Ama bizim sırf öz dağlarımızda, misal ki yardımlının yaylağına mən arılar koyuram, sırf dağ şeylerinden orada bal yığır. Bizim öz yani yaylağlarımızda ne var? Cök ağaclar, Qafqaz xurması, ağaca qayın, gəndalaş, kəhli otu, yemişan, giləm arza, müşk, minlərlə yani bitkilərdən yığır da. Vallahi elə bitkilər var o təbiətdə bitir, mən heç özüm də onların adlarını bilmirəm. Yəqin ki, o... Yarısını gətirmişəm astaranın bir yaylağında. Bir yaylağı? Bir yaylağı, yəni bir heyva deməkdir. Hə. Yəni heyva yaylağı. Orada heyva ağacları olub, bir də bir deyirlər buz kimi suya, bizə deyirlər ki, talış sözündə buz deyirlər ona. Buz yəni buz deməkdir. Orada deyirlər bir. Orada bir bulaq var. Həmən bulağın adı bir hünidir. Bir bulağı yəni. Həmən yaylağın balıdır. Ay, sağ ol. Dəyərli izləyicilər. Yani bir başa şanından bal süzdük, bakın. Ya burada bu balın özünde yemek ayrıdır. Veyahut da bal yiyelim, biraz nahoşlanmıştım. Ağzım böyle yar olmuştu. O ki yakışı mı? Bir ağ hiss edemem. Ha, vallahi ye. Onu biraz sakla ağzında da. Onu ye, bir kaşık götür, yakışı yakışı bir kaşık götür, dolu kaşık. Onu sakla ağzında, belemelerle. Sürt ağzına. Andursun Allah'ı, çakaldır. Deməli, dəyərli dostlar, bütün ödəyəcək çatmışdik. Birinci növbədə gördüyünüz kimi balın qaymağı üzümdən götürülür. Ən
değerli hissesi var hazırlıyor. Sonra kaymak ekiplerinden sonra şanlar bunun içine koyulur ve böyle fırlanır. Fırlanırsa bu bunun duvarlarını küreğin köpekliğine çekilir ve oradan şanlar başlayamalı. Bu balın kaymağı. Bak bir de biri var balın kaymağı, bir de bak kaymaktan süzülen bal. İndi sıyranda onunla bir yerde bal da sıyırıyor. Yok yok. Aa, bak bu balın kaymağına bak tutuldu. Bununla beraber bal süzülür. Bak görürsünüz bu kaymak. Şimdi o bidonun içine sökmüş bir de orada kaymakları, şimdi orada kaymağı da gösteren size. Burada doldukça. Görürsünüz değerli dostlar, burada neçe cür şanından toplanıbdı. Bak bu sarıdır, bu qaradır, hamısı çiçəklərin fərqinə görə. Üzü bu örtülmüş hissində olan şanlar tam təbii malın göstəricisi. Bu sarı, görürsünüz bak sarı. Sarı qırmızı rəngdədir. Hansı kırmızı çiçəklərin toplanıbdı, hansı tünt, buradakilər babalar var. Bunlar hansı tünt çiçəklərdən toplanmış babalar. Görürsən. Balın kaymağını hoşum üzümden çıkardı bir yıkırsa bidonlara. Böyle bunu tehdit edildi. Yani istenilir ama içinde bal da var, kaymağı da var, yani karışık. Bağlı bak. Bu aslında seher seher yemeye daha iyi. Çay içmeye. Ha, çay içmeye. Mürebbe kimi de. Yok bu çay içmeye çok keyifli. Çok keyifli. Görsen bu kaymak tutulur gel. Ona yapışan bal da hele. Yok. Bu orada setka var. Ha, bu dökülür setkanın üstüne. O setkadan yukarı aşağı bal süzülür, onun balı süzülür geri. Ola bir keyfiyet. Şimdi ondan vereceğim size, şimdi görersiniz o nedir, o ne olan bir şeydi, o ne olan bir şeydi. Bakın değerlisi, bunu yakından gösterdim. Görsünüz burada her renkte balın kaymağı var. Balın kaymağı yerine diyelim, hansı ki bu hissedir, balın şanın üzerine, yani arı balı toplayandan sonra artık üzülü bağlı ki artık bu yuvalar doldu. Bu ramkan daha da bak buradan bir de özür ramka kesip sana vereceğim son. Sana bir tane şey vereyim ki. Görsen bunu daha aydın gör. Bak görsen. Tam doğru bir süt. Gülenleri görürsen. Bu gülen bulardı lan. Bağlı bağlı. Onu sünni şekilde kimin doku çatar oraya yerleştirmeye? Üç. Bak bu sen. Allah razı olsun. Sağ ol. Al da gördüğünüz gibi değerli dostlar böyle ahır. Yani siz tekeye fırlayandan sonra siz petekten ayrılır. Bakın burada. Petekten böyle fırlayandan ayrılır. Divarlara çırpılarak sonra oradan aşağıdan böyle ahır. Kabları betonlara yığırlar. Bunun üzü bağı böyle. Üzü yığılacak. Sergeli yığılacak. Bu Şuşa kimi olacak. Nice. Bu mumdu. Şan kırıntıları da tökülür içine. Her şey içinde var. Aa, böyle tutulur. Min bir derdin yani. Dermanı. Hey Allah. Bereketli olsun kardeş. Ya onu size veririm. Allah razı olsun kardeş. Çok sağ ol. Böyle bu en yağlı yerinden var Ramayla. En kaymaklı yerim. Gel son. Kapalı bal. Balın kapalı. Tökülenden mutlaka sonra bağlanmalı. Süzülen bal var, kaymak balı var. Bu laf katılır ha.
Lap katı yerinden. Görsen. Deməli, değerli dostlar, görsünüz de, yani balın fərqli-fərqli növləri var, bunda qiymətinə göre değişir. Ona göre de, Vidadi qardaşın nömrəsini yani hər dəfə qeyd edirik, özündən əlaqə saxlayın, WhatsApp-dan yazın. Qaymaqdan süzülən bal, pətəkdən süzülən bal, qaymaq, propolis, mum, sonra arı südü, nə lazım olsa sizə, yəni özündən birbaşa əlaqə saxlayın, hamısında qiymətini sorusun. Çatdırma pulsuzdur bizdə. Ha, çatdırma pulsuzdur. Ha, çatdırma. Öfsür və salam deyik, mən onu bilmirdim. Bunun özü bir bonusdur da, çatdırma pulsuzdur. Və salam. Allah qardaş razı olsun sizdən. Böyle Allah sizə muhalif olmasın. Allah heç kimin əziyyətini yerdə qoymasın. Amin. Oğlu, salamat. Sağ olun, var olun. Ya, sağ ol qardaş, Allah razı olsun. İnşallah görüşərik. İnşallah, inşallah. Değerli dostlar, burada biz çekilişimizi yekunlaştırdık. Vidadi qardaşın atası Qəşəpilə bağ salıb, apelsin mandalin bağıdır. Bizim kanalımızda bir mürəbbə var idi. Badam mürəbbəsi kal-kal. Bir de əncir mürəbbəsi yaşıl rəngdir. İndi bundan xahiş elədim Vidadi qardaşdan bir kilo bacılarından yığacağım. Qabığını soyub bunu diri-diri günələ deyəcəm bu mürəbbə pişirsin görək necə alınır. Baxın belələrinə, birini də soyusunu göstərəcəm sizə. Düzü kaldı. Aha. Bunu soyub belə diri-diri. Bayaq birini yedim, çox turşdadır damı. Baxın belə bu formada, içini yaşıl rəngdə görək alındıra biləcəyim onu. Bir də dəyərli izləyicilər, görürsünüz, Vidadi qardaşın yəni özlərinin atası belə bir gibi bağı da ziyaretdir. İnşallah bundan bizə əkmək istəyirik. Bundan da bizə verir. Ama hala dəymiyibdir. Yani koymaq lazım ki, dəysin bunu. Bu yeri bəs edir. Dar, dar, dar. Yetişmiyor, bir kardeş yetişse göndereceğim onları. Yavaş. Yeyləsi değil bu. Ama ondan mürəbbə pişirmek olar, nəinki kaldı, sen derdin. Bunu yoklamak olar mürəbbiyyə? Deyirəm, ondan da yaxşı olar, daha da olur. Onda bunu da mürəbbiyyə yoklayarıq. Görək bununla da mürəbbi olur mu? Ya, bir o zaman derdim. Kal-kal bunu kəsib, kal-kal kəsib. Bunu da yoklayarım. Sağ ol kardeş, Allah razı olsun. Sağ ol, var ol. Yaxşı. İnşallah mürəbbəsini pişirək, necə çıxacağını deyəcəm. İnşallah. İnşallah. Geç.
həddindən artıq acımağı qoymuruq. Kürkadan keçirdiğimiz peyniri kalbasanın arasına yeni beraberlikte yaydı ve rulo şeklinde pişirdi. Hem ortadan bölürük. Uç hissesini bölmüyoruz. Baş hissesini bakın. Geldi. Akşamımız gibi hareket ediyoruz. Üçüyorsunuz. Geldiniz. Faruk Üçü geldi bizde. Bir daha bir karışıyor. Bizimle bal kaymağı. Kaymaktan süzülen bal. Şanla verdi. Şan biraz maşında. Altı eriyipti. Bunu kesi, ne iri şu çekim kabın içine girdi. Ne pişersin? Bak diyor, bundan bir maraklı bir şey pişersin. Elimiz bir eşek.
Lənkəran çayı alıb gətirir. Fərqli çaylardır. Məsələn, bu iri yarpaqlı çaydır. Bu isə xırda yarpaqlı çaydır. Dəmin görün necə çıxır. Qabınçıda keseceğim. Hala akmasın diyeyim bu. Değerli izleyiciler, bir daha da kardeşim balından da gelse süpürüye koyak. Gerek. Gülen orada biraz yedin mi? Sağ olsun, paylar çok olsun. Gülen bir gülen ne taraf olan şeydi? Orada balda gülen bu tarafta. Gülen neydi? Gülen o seyten toplanan şey var, toz, nektar. O? Yok, bu devre zorlarda. Ben de beklimde bana onun eşit çıkarttı. Sen de bir toz kim böyle şey? Üstü bağlananlar şey bağlı da. Ha bak gülen onun içinde bu. Gül ne terman tokuyor, Allah ne terman. Allah körüne mücizeler yaradır. Bal doldurur, sonra üstünü bağlayır. Kapağı koy sen orada. İnsan ile eleyebilmediği bilmeyeceğini gör. Allah'ın heyvanını cehir. Allah da bu canını yer alıp ki insanlara kulluk eder. Deyir en güzel ressam Allah'tır. Bak gör evet. Allah ne güzel ressamlık yaradı. Bakın. Bir zamana bakırıq da o arı pətəyi şirniyatı deyirik balı evet. Tut. Bak onun içi de böyle tiş tiş olur. Buna bakıp örgənif insanlar da. Ne yala? Gel. Yastara çayımızı tarz aldı. Nasıl bir çay nelerlemişim ben?
Biri iri yarpaklı çaydı. Onun biri bergamotu. Bergamotu ne bu? Bilmiyorum. Bir üstüne şişen yazmıyor. İri yarpaklı. Biri iri yarpaklı. İkinci sorttu. Hırda yarpaklı, birinci sort. Bir kaşık birinci bir yarpaklıdan kötü, bir kaşık birisi. O bir tanesi de şeydi, ətirli olanlar ya, bergamot ətirli. O şey. Birini açmadım, birini açtım, ikisini açtım. Birini kofurdum. Birini kofurdum da ikisi. Öyle mi? Bergamot da ikisi. Geçer başla. Yolumuz şöyle yolumuz. Hoşunuza geldi mi bu şey? Şey. Allah'a bakar şöyle. Niye kavunu yemeye kaşeta? Bir sefer dedin sen. Sana da benim mi aldın? Kimse ha? Niye? Benim. Benim misin? Yok. Sen yiyin ben arkamı tutmuş. Kılıyor şimdi diye. Oğlum kim istiyorsun? Benim arkamı. Minbir derdi dermanı. Tamam. Bir malzeme sağlık. İnsan. Limon koyuyorsun ben sana. Ne istiyorsun? Mürebbe ne yiyeceksin sen? Haydi. Koyma mı? Sabah bir daha kalırsa ayarlardır. Ne yalan danışın, biraz evvel şan yiyelim. O da senin sayende. Gerçekten hoşuma geldi. Limon da var değil mi? Limon da var. Limon biraz tazeyim. Aşağıdan gel. Hani bunu